Hayat ister istemez ne kadar göz kırpımında geçse de hayatındaki epizotlar, onlar stop kadr dilleri, o kalır. Отец был мой шушениц, и летом семья выезжала отдыхать в Шушу, и мама меня родила в Шуше. То есть у меня, в принципе, такая адская смесь. Мама из Маштагов, папа из Шуши, так что... Но жили мы все время в крепости. На телевидение пришел в 64-м году, то есть сразу после окончания школы. Наши камеры, товарищи, установлены в одном из доков Бакинского судоремонтного завода имени Парижской коммуны. Кто не знает о легендарных нефтяных камнях, кто не знает о металлических основаниях, шагнувших далеко в Каспий. Но ученые подсчитали, что не очень быстрые эти шаги и обходятся государству недешево. Так неужели нет другого способа отвоевать у морского дна драгоценную добычу? Есть, ответили ученые-проектировщики Азербайджанского института гипроморнефти. İlk gördüğüm vaxtlarda mən 59-cu ildən işləyirəm axı radioda, həm televiziyada işləyirdim. Rafiq onda tezə gəlmişdi. Maraqlı idi hər şeyə. İstər verilişlərə, istər kadr arxası verilişlərə çox maraqlı idi. Проспект Нариманова. У нас зовут его и проспектом науки. Там, где еще вчера гудел знаменитый Апшеронский нос, сегодня потянулись к солнцу этажи академического городка Азербайджана. 1967 yılında, март ayında geldim televiziyaya ve ilk bana destek olan insan tabii ki Rafi Hüseynov oldu. Çünkü o ümumiyyətlə elə bir insan idi ki, kollektivə daxil olan insana həmişə çox böyük qayğı ilə yanaşırdı. 1971-1972 və 1982-ci illərdə bizi Rafiqlə mərkəzi televiziyaya göndərdilər. Biz proqramla getdik. Rafiqə orada çox hörmət edirdilər. Ümumiyyətlə, Rafiqə artıq orada hamı tanıyırdı. İlk dəfə başqa respublikadan Moskvaya dəvət olunan diktor, yəni sırf Moskva verilişini aparmağa dəvət olunan diktor mən olmuşdum. Hətta onlar mənə təklif edirdilər ki, bir veriliş aparım orada ayda bir dəfə. Gəlim çəkilim, sonra qayıdım Bakıya. Təsəvvür edin, orada onlar bir verilişi 20 gün hazırlayırlar. Demək olar ki, bu artıq Moskvada işləmiş kimi olursun. Ona görə mən bunlara deyirdim ki, Luci Pierron Nesili. Amma sevindirirdi bu məni. Və mən vaxtıyla bizdə video magnetofon olmayanda, mən demək olar ki, bütün Sovetlər ölkəsinin, hətta vilayət studiyalarında da canlı çıxış eləmişəm. Və hər dəfə o proqramların məşqində, mənə o həmin studiyanın rejissoru deyərdi ki, Rafiq, davayte pobolşi akcenta, çob çuvstvili, što vi z Kavkaz. Ya govoru, vot Kavkaz. A to, što ya govoru na čistejšim vašim yazike, eto kultura mojego naroda. Eto dostiženie mojego naroda. Mən elə hesab edirəm ki, biz 60-cılar, mən o nəslə mənsubam. 60-cılar və biraz sonra 70-cilər, onlar da elə 60-cılar kimi, onların davamı kimidir. Bu nəslin teatrda siması məncə Həsən Turabovudur, kinoda siması Həsən Məmmədovudur, televiziyada siması Rafiq Hüseyindir. Mən diktor təcrübəçi idim. Mən onda hələ Roza xanımı görməmişdim efirdə.
Mən bildim ki, o məzuniyyətdə də analıq məzuniyyətindədir. Və bir də mayın 9-da diktor otağının qapısı açıldı. Rafiq çox həyəcanlı şəkildə içəri girdi və ilk sözü oldu. Mən vətənə oğul bəxş etdim. Və biz onu da bildik ki, Rafiqin Rövşən adında oğlu dünyaya gəldi. Bu bizim üçün də, Rafiq üçün də, ümumiyyətlə, bizim kollektivimiz üçün daha doğrusu çox böyük bir, şad bir xəbər idi. 3 il bir yerdə oldular, onlar çox gözəl, cütlü idi. Мы познакомились уже с зрелыми людьми. То есть я его, как всякий нормальный азербайджанец, знал по его замечательной деятельности на телевидении. И уже тогда я, в отличие от многих, понимал, что он не укладывается в жесткие рамки советского диктора, что он вносит, о чем бы он ни говорил, очень сильное личностное начало. Это как бы был, он был предтечей того, что мы потом называли ведущими. Это был не человек, который озвучивал чужой текст, а было ощущение, что он делится с людьми тем, что его волнует, тем, что ему выстрадано, что для него важно. Поэтому он был всеобщим любимцем. Телевидение данышанда, elbette ki Rafiq Hüseynov'un adı, portreti ön plana geçir. Ve o elbette Azerbaycan televizyonunun banisilerinden biridir. Rafiq Hüseynov'un sesi, Rafiq Hüseynov'un ekranda görsenmesi doğrudan da gösterirdi ne kadar istedadlı ve ben diyerdim senetine vurgun bir şahsiyeti. O был крупнейший в стране деятель телевидения, так скажем. По крайней мере, из телеведущих и дикторов он был самый главный, самый любимый. Он был и красавец, и стильный, обаятельный, и все. У тамашачина, хеле джаван яшинда, 1966-cı ildə gələndə artıq tamaşaçı ilə ünsiyyət tapmışdı. O vaxtlar biz bu şəraitdə işləmirdik. Bizim belə texnikamız yox idi. Bizim belə otaqlarımız yox idi, studiyalarımız yox idi. Koroğlu və Bülbül ayrılmaz məfhumlardır. Biz çox ağır şəraitdə işləmişik. O şəraitdə, indi siz o şəraiti görsəydiniz, bəlkə də deyərdiniz ki, mən bu televiziyada işləmirəm. Siz təsəvvür edirsiniz ki, bir nəfər çıxır ekrana, o studiyada 70 dərəcə isti var. O nəinki o istidə oturmalıdır, tər tökməlidir, həm də mətn oxumalıdır, təmiz oxumalıdır o mətni. Bu, necə deyirlər, fiziki bir çətinlikdir diktor işinin. Bundan əlavə, onda biz profesional, peşəkar diktorlardan danışırıqsa, burada diksiya olmalıdır, burada danışıq qabiliyyəti olan, nitq mədəniyyəti olmalıdır, ekran mədəniyyəti olmalıdır, geniş savada malik bir insan olmalıdır, iki, üç dili bilməlidir azı, bir də ki, həmiş özünü müəyyən formada saxlamalıdır. O vaxtdan biz başladıq belə işlər aparmağa. Mavi işıqlarla da eyni zamanda tekst, mətn o qədər çox olardı. Bizə oradan yazırdılar, əl yazması ilə verirdilər. Var, Rafiq bir də gördüm, gelirdi o küncə. Bir dənə pəncərə tapan kimi və yaxud da qapı tapan kimi girirdi qapının dalına. Mən də bu birisiydi bara. Sonra bir dəqiqədə əzbəriyirdi, gəldi, mən hazır. Deməli, mən də hazır. Və gözəl də alınırdı. Ona belə iş aparmaq çox gözəl alınırdı. Мы приехали в Баку снимать фильм «Тегеран 43». Мы в Баку, собственно, снимали «Тегеран», потому что в это время в Тегеране шла война.
меня пригласили на телевидение. Ну, просто дать какое-то интервью, в общем, о пребывании в Баку. И там я впервые увидел Рафика. И знаете, произошла какая-то чудесная вещь, потому что вот есть люди, которых сразу к себе притягивают. Они притягивают своим обаянием, своим очарованием. Рафик, ну он, конечно, он был красавец, с потрясающим голосом, с эрудицией, с замечательным русским языком, популярности какой-то совершенно невероятной, когда мы шли, с ним шли вот по Бакинскому бульвару, это все останавливались, и к нему все подходили, обращались. 70 yıldan ben 50'ye yakın senedli film çekmişim. O filmlerin 80% Rafik Diktir metnini okuyor. Özel hem Azerbaycan dilinde hem Rus variantında Rafik okuyor. Ve o bazı filmleri Ümum İttifak ekrana gelene de benden maraklandılar. Kimdi bu sizin Diktir'di? Aktördü derim yok bu bizim televizyon Diktir'di Rafik Hüseyinov. Hamı razı kalırdı onun. Sözle çok ciddi işleme onun öyle bir istedadı vardı. Azerbaycan dramaturgiyasının banisi, filozof yazıcı Mirza Fetheli Ahunzade'nin anadan olmasının 175 illiğini tenteneyle kaydettiğimiz günlerde, Nizami Adına Edebiyat Müzeyi'nde dahi senetkara hesr olunmuş sergi açılmıştır. Na sklonach Bolshova Kavkaza, v zeleni sadov, raskinulsya Shaki, один из красивейших городов советского Азербайджана. Yere bastırılmış dört paya ve bir gündelen tahta parçası minillerin keşmekeşlerinden çıkıp bize yadigar kalan adi basit tezgah. İndiye kadar benim gözümün kabağında da Tofiq Quliyev'le Rafiq'in olan müsahibesi. Ahı o müellif programı açtı. Televizyada ümumiyetle ilk müellif programı açan Rafiq idi. Hoş gördük, hürmetli tamaşaçılar. Sosyologların... Benim müellif programım vardı, televizyon konağı otağında. Orada meşhurlarla söhbet edirdim. Bu söhbet bir 3 saat çekirdi. Ondan 1 saat götürürdüm, montaj edip verirdim efire. Tofiq Quliyev, Kudu Mehmetov olup, Leyla Bedirbeyli olup. Ben bir ay o verilişe hazırlaşırdım. Bütün onun hakkında çıkan kitapları okuyordum. Bütün eğer aktördeki tamaşalarına bakırdım. Onda ben hazır olurdum o söhbete. Dörmen biz adeten seher yukudan duranda, evde işe hazırlaşanda bir çay içeri. Çaydan başka bir mağınızı bizim eliyelim. Okuyuruz bir elimizde. Sözsüz ki bu mağınların çoğu sizin mağınlardır. Ve siz hangi mağınızı bizim eliyelim? Birinci növbədə əlbəttə böyük profesionaldır. Gəlin etiraf eləyək. Ona görə Moskva televiziyaya onu dəfələrlə onu dəvət eləyirdi. Xüsusi bu filmlər Heydər Əliyev haqqında, Brejnev haqqında. Осмыслить происходящее – это значит знать, верить, действовать. Это значит уметь прямо обратиться к народу. Вместе обсудить очередную задачу. Четко и доходчиво объяснить, почему надо делать именно эту работу и именно в этот момент. Вот почему так много ездит по республике Гейдар Алиевич Алиев. Рабочий Баку встречает Леонида Ильича. Леонида Ильича Брежнева, прибывших с ним члена Политбюро ЦК КПСС, секретаря Центрального комитета партии Константина Устиновича Черненко, других гостей, встречали кандидат в члены Политбюро ЦК КПСС, первый секретарь ЦК Компартии Азербайджана Гейдар Алиевич Алиев, другие руководители республики. Neçə illər baş diktor kimi fəaliyyət göstərdi. Rafiq çalışırdı ki,
Bütün diktorlar, televizyada diktorlar ilk növbədə bütün kollektiv onlara hörmət eləsin. Hətta birinci mərtəbədə bizim xəzinə deyilən, biz onda kassa deyirdik, qonorarımızı qeyb oradan alırdıq. Orada Rafiq bir löfə vurdurmuşdu. Növbədən kənar diktorlar. Rafiq şərt qoydu rəhbərliyin qabağında. Bizi ateliyəyə bərkitdilər. Bizim üçün heç olmasa ildə iki dəfə giyim tikildi. Bir də ki, peşəkar bir vizajist gəldi bizimlə məşğul olmaqdan ötürü. Amma bütün bunlar Rafiqə heç də ucuz başa gəlmir. Televiziyada da mən həmişə mübarizə aparmışam müəyyən problemlər üzərində. Mən həmkarlarım da bilir, çalışmışam. Daha yaxşı şərait yaradılsın televiziya işçiləri üçün, əlaxsus diktorlar üçün. Bir var səmimiyyət, yəni səmimi münasibət dostlarla bir kolleksiyada çalışırsan. Bir də var ki, rəhbərliyin sənə münasibəti. Yəni ki, sənə adı işçi kimi baxırlar. Bu da bir növ diktorların qəlbinə toxunurdu. Ona görə çalışırdım ki, o diktorluq sənətinin vəzifəsini daha yüksəklərə qaldırım və çalışdığımız kolleksiyada da onlara hörmət olsun. Он мне открыл, конечно, Баку. Он был бакинец, он обожал Азербайджан, он обожал свой город. Он был патриотом своего города. И он старался и мне как бы показать лучшее, что есть в этом городе. Я дышу этим городом и про себя думаю, это город мой, эти дома мои. И они всегда будут моими, и этим я буду дышать. Я познакомился с удивительными людьми, и замечательные, интересные какие-то встречи. А у меня параллельно проходили съемки, поскольку каждый раз это был какой-то новый ресторан, причем это был не просто, знаете, такой ресторан. Нет, это было как-то очень по-домашнему. Я забросил съемки все. Я поправился там на 7 килограмм, я пришел в один прекрасный день, я пришел на съемку, сел на табурет, а поскольку всю ночь мы гуляли где-то, я просто с этого табурета упал. Вот, и меня отправили промывать меня в больницу, и, в общем, чтобы я как-то остепенился, все-таки понял, для чего я туда приехал. Утром я приезжаю за Игорем на съемочную площадку, и мне говорят, что его отвезли в больницу. Промывание желудка ему делали, что он ему плохо, он что-то не то поел вчера и так далее. Съемки отменены. Я говорю, как же, он же... И потом Игорь, значит, привозил, он, естественно, сниматься не может. Рафик, я умираю, все, пойдем, я отдохну. Я говорю, Игорь, а мама же ждет на обед. Он говорит, ну пойдем, я чай попью. Ну, рядом, в крепости, мы пошли. Она говорит, нет, я чай не дам, я вначале свой кипятор ваш не подам. Она подала этот. Он говорит, я есть не буду, мне нельзя. Как он просто отмыл. Бульон. Это я должен сказать. Это не вылечился. Это, говорит, невероятно. У него была какая-то удивительная простота, причем он в это не играл, а это действительно было в нем. Какая-то удивительная расположенность, такт и очень большое внимание к людям. Я думаю, вот в этом был, я думаю, секрет всей его популярности и вообще успеха. Я тебя приветствую именно от имени старейшин. Мы наш экран без тебя не представляем. Поскольку сегодняшний твое звание народного артиста Азербайджанской ССР, я тебя еще раз от имени всех присутствующих поздравляю. В 90-cı ildə, aprel ayında Rafiqə xalq artisti adı verildi. Azərbaycan televiziyasının tarixində ilk dəfə olaraq Azərbaycan televiziyasının diktoru Rafiq Hüseynov ən yüksək ada, Respublikamızın ən yüksək adına, fəxri xalq artisti adına layiqdir. Rafiq Hüseynovun açdığı cığır, getdiyi yol bəlkə də ikinci bir diktora nəsib olmayacaq. Çünki Rafiq ilk dəfə olaraq Mən yenə də təkrar edirəm, ilk dəfə olaraq Azərbaycan televiziyasının tarixində
halk artistlerine layık görür. Bu ne demektir? Bu o demektir ki Rafik halkın sevimlisi. ...1983 ildə televiziyaya gələndə Rafiq Hüseynov bizim baş diktorumuz idi. Yaşından asılı olmayaraq biz diktorlarla sizlə danışırdı. Bizə siz deyə müraciət eləyirdi. Bizimlə məşğul olurdu. Ən vacib nüansları bizə öyrədirdi. Bu öz yerində. Amma bir insan kimi... Her zaman dayak idi bize. Bak, ben həmişə onun desteğini görmüşüm. Ama herhalde beni sevindiren başka şey var ki, yani bu Deyiz Diktor Mektabı yaradım. Beni sevindiren odur ki, bu mektep artık var ve bu mektabı devam edenler var. Ben bu yakında bizim diktorların seminarını keçirirdim. Seminarda iştirakçılarla söhbette artık. Ben neyse dedim, dediler ki, Nergiz bize bunu deyip. Bu beni sevindirdi. Yani ki, ve onların aparıcılık keyfiyyatının yüksek olmasını da hiss edirdim. Ki bu artık Nergiz Mektebi'dir. Nergiz Mektebi varsa demeli Rafiq Mektebi de yaşayırdı. Yani Nergiz, Rafiq Mektebi, Rafiq Hüseyin Mektebi'dir. Bu beni sevindirir. İlk olarak Rafiq müəllim bizim her birimizden məşğul olurdu. Bizə düzgün, savadlı ve peşekar bir diktor olmağı öyrədirdi. Hansı verilişi, hansı aparıcı aparırsa, istəyir müğənnidi, istəyir mütəxəssis de, istəyir televiziyanın işçidir, Azərbaycan dilini qoruyub saxlamalı. İnformasiya proqramına gəldikdə, mən sözsüz ki, ilk növbədə Azərbaycan Dövlət Televiziyasını nəzərdə tuturam. Burada sözsüz ki, aparıcıların diktorluq məktəbini keçməyi vacibdir. Burada mütləq bəyanatlar, mütləq sərəncamlar, mütləq başqa ölkələrdən təbriklər falan, bunlar hamısı oxunmalıdır. Oxuyanda da sözsüz ki, sən bu diktor sənətinə bələd olan insan olmalısın. Həyat belə gətirib ki, mən ilk gündən efirə çıxanda görünür neynəsə oxşadırdılar məni Rafiq Hüseynliyə və tez-tez soruşurdular. Qardaş oğlusan mı? Qohumsuz mu? Bunu tez-tez deyirdilər. Sizinlə gedəndə sizin yerinizdə bir dənə diktor gəlmişdi. Rafiq Haşimov, o ne oldu istedi sizin yolunuzu aparsın, neyse o da yok oldu, o da geçti. Ne sebeplere göre bu, dediler hamısı. O Rafiq Haşimov benim talebem olup, ben oyuna fəxr edirəm. Gənc diktorların televiziyadan gitmeyene ben narazıyam, çünkü esas itibariyle onlar benim talebem olup. Görünür, objektiv sebepler olup onların gitmeyene. Tamaşaçı Rafiq Hüseynini o kadar çok sevirdi ki, o kadar özünkü bilirdi ki, belki de istemirdi o efirden bitsin. Kimse belki devamı gelsin. Ben belki bundan bağlıyorum. Ve hansısa oxşarlık tapırdısa da, sanki özüne təskinlik verirdi tamaşaçı ki, o tamamlanmadı. '84-cü il Rafiq'in hayatında çok faciəli bir il oldu, çünkü onun yegane, o vaxt yegane evladı Röşen hayattan getdi faciəli surette. Mən haber göndermiştim ki, mən efirə çıkmayacağım. Oğlumun hadisesinden sonra çok təkid elədilər. Çok təkid elədilər. Özellikle bizim kollektiv gördü de mən o efirden çıkandan sonra ne vəziyyətdeydim. Göz yaşını saxlaya bilmirdim. Çok heyecanlıydım, çok böyle daxilən korkurdum. Korku hissi yaranmışdı efirə çıkmak için. Ben adam kimi danışabileceğim, adam kimi tamaşaçıyla rəftar edebileceğim. Ama sözsüz ki o qəmi kədəri ekranda gəlirsən, bir özə verməyəsən, göstərməyəsən. Sənin sənətin de işindir. Bir müddətdən sonra Roza xanım efirə çıxmalı oldu. O gələndə Rafiq evdən durdu, gəldi ki, onu sığortalasın.
Birden Rozan halı pis olsa özü efir açıksın. Hiç ne demirdi Roza'ya, hiçbir şey demirdi ama onu nezaretten koymurdu. Ve Roza hanım efire çıkandan sonra ancak onu dedi ki, aferin Roza'ya, Roza menden güçlüdür. Roza hanımın analık hissine çok büyük hürmetle yanaşırdı. Bakmayarak ki onlar bir yerde değildiler, o bir gün de olsun evladından uzak değildi. Her zaman, her zaman nezareti onun üzerindeydi, kaygısı onun üzerindeydi. Müqəddəs kitabələrdə də yazılıb ki, ölüm müvəqqəti ayrılıqdır. Hər halda hesab edirəm ki, oğul atanı son mənzilə yola salmalıdır, əksində olmamalıdır. Və heç kimə də Allah bunu qismət eləməsin. Onun övladının başına gələn faciədən sonra onu ayaqda saxlayan efir idi, televiziya idi. Onun bu çox sevdiyi kollektivi idi. Və onun, yəni onsuz da qanadı qırıq idi də. Mənə gəlir ki, onu məhv elədilər. Efirdən kənarlaşdırmaqla Rafiq Hüseyni də məhv elədilər. O azad bir insan idi. Açıq deyək, ziyalıların arasında yaltaqlıq da var idi, satqınlıq da var idi, yalançı belə çıxışlar da olurdu. Rafiqdan heç vaxt mən bir yanlış sözü, yanlış çıxışı mən yadımda deyir. Həmişə həqiqəti deyirdi, baxmıram ki, nə qədər acı da olsa, o həqiqəti deyirdi. Respublikanın həyatında, hələ televiziyanın özündə də müəyyən siyasi oyunlar gedirdi. Və mən hiss edirdim ki, bu oyunlarda məndən istifadə eləmək istəyirlər. Hətta o dərəcəyə çatmışdı ki, həmkarlarım haqqında tənqidi materiallar oxumalıydım, tamaşaçılara çatdırmalıydım. Və çox düşündüm, belə qərara gəldim ki, öz hörmətimi, nüfuzumu qorumaq üçün bu addımı atmalıyam. Ağrılıydı mənim üçün doğma işimdən getmək, yəni tamam boşluğa getmək, heç bir iş təklif olunmamışdı. Ümumiyyətlə, bu barədə heç düşünmürdüm. Və düşünmürdüm ki, ümumiyyətlə, nə ilə məşğul olacağım gedəndən sonra. Amma bir növ bu mənim etiraz səsim idi. Тем не менее, именно эта газета в отражении армяно-азербайджанского конфликта принесла нам столько горьких минут нам, жителям республики. Бинасында Республика Ташкилат Комитеты Узлернин Дağlı Qarabağ Muxtar Vilayetində Fövqəladə Vəziyyət Rayonu Hərbi Komendantlığının nümayəndələri ilə görüş olmuşdur. İki aydan çoxdur ki, bu proqramda görüşmürük. Bunun da səbəbi hamımıza aydındır. O neçə illər efirdə görsənmədi? Amma Rafiq Hüseynov deyəndə tamaşaçılar nəyi xatırlamaq, ona olan o sevgi yaşayırdı ürəklərdə sona qədər və onu unutmurdular. Bu insan unudulmadı. Çünki tamaşaçının ürəyinə yol tapmaq hər aparıcının, hər kişinin, hər insanın da işi döyür. Zərbələr çox olub. Amma mən o, mənə zərbələr endirənlərə də həyatımda minnətdaram. Çünki onlar məni bir qədər də mətin eləyib, bir qədər də cəsarətli eləyib, bir qədər də qüvvətli, güclü eləyib. Çünki o mübarizədə insan istər-istəməz tək mübarizə, özdə görünməyən bir qüvvə ilə mübarizədə o istər-istəməz bir qədər möhkəmlənir. Bəzi məmurlar tərəfindən inciyib, çünki onu incidirdilər və çox da xalq yerə incidirdilər və Vaqif Mustafazadını da belə incidirdilər, Rafiq Hüseynovu da belə incidirdilər. Bilirsiniz, bu bir təbəqə var
memurlar ki onların ürəyində bəlkəm qıskançılıq var. Niyə mən Rafiq Hüseynov səviyyəsində deyirəm, mən axı böyük memuram. Onlarda o var. Və onlar həm Vaqifi də, həm Rafiqə də qarşı bu ədalətsizlik biz açıq şəkildə bunu hiss eləyirdik. Amma Rafiq dözürdü. Heç vaxt Rafiq şikayət eləmirdi. İnsan, mən deyir, qanun kodeksinə bir məcəllə əlavə eləyərdim. İnsan əməyinə qiymət verməyən insanlara cinayət işi açmaq. Yəni, insan əməyinə qiymət verməyənlər cinayətkar hesab eləyir. Rafiq müəllim televiziya ilə bağlı öz iradlarını söyləyirdi. Və əgər fikir verirsinizsə və oxuyanda da görürsünüz ki, o peşəkarın münasibətidir. Peşəkarın iradıdır, tənqididir. Və o tənqiddə negatif heç bir şey yox idi. Onun ürəyi televiziyayla döyündüyü üçün, peşəsini sevdiyi üçün, o sadəcə olaraq daha yaxşı və daha gözəl və daha peşəkar olmağını istəyirdi. Nəinki tənqid idi, eyni zamanda həm də tövsiyə idi. Televiziya insan şuurunun formalaşmasında ən mühüm rollardan biri oynayır. Mənim arzum odur ki, biz tamaşaçılarımıza zövqünə uyğun olmayan şeylərlə beynini doldurmayaq. Tamaşaçımızın zövqünü körləmir. Tamaşaçımızın əksinə elə səviyyəli proqramlar hazırlayaq ki, bizə daha çox baxsınlar. Daha çox Azərbaycan kanallarına baxsınlar. Mənim yadımda 93-cü il, ən ağır il martda mən, Rafiq Hüseynov və Tarzan, Ramiz Quliyev, Ağdamı getdik, siqaret apardıq, ərzaq apardıq uşaqlar üçün. Şelli kəndində unudulmaz bir sənə idi, bir tankın dalında dayanmışıq. Çünki düşman bir 500 metrədə onların mövqələri orada idi. Ramiz çalırdı, atışma başladı. Biz cavan idik. Yəni, heç bir şey hiss eləmirdi ki, bu təhlükəlidir. Və Rafiq əlbəttə bütün əskərlər o saat tanıyırdı, avtoqraf götürürdü. Vuruşurdular uşaqlar, biz də onlarını dəstəkləyirdik. Mən Riqada oldum. Mənim orada həmkarlarım, dostlarım çox idi. Hadisələrdə də qızğın vaxtı idi. Hətta mən oteldə yaşadım, oteldə. Orada belə foyədə Bakı erməniləri oturmuşlar. Buradan köçən ermənilər də hələ oteldə idi. Onlar tanıdılar məni, yaxınlaşdılar ki, bu nədir, niyə belə oldu, biz niyə belə... Dedim, balam, bu problemi siz yaratmışsınız. Siz deməlisiniz ki, bu niyə oldu? Onda məndən müsahibə aldılar televiziyada, Latviya televiziyasında. Yəni, Qarabağ məsələsini mən bir şey edim, bu mənim pasportumdur. Bu pasportlara yazılıb ki, doğulub Şuşa şəhəri, Dağlıq Qarabağ vilayəti Azərbaycan Respublikası. Mən heç kimə icazə vermərəm, heç kimi qoymaram ki, bunu dəyişsin, yazsın ki, Şuşa şəhərində Anadolu Ermənistan istəyirdi. Yəni, bu, onlar üçün bu bir şok idi, yəni ki, sənətdir də. Mən burada da anadan olmuşum, bu da Azərbaycandır. Bura bak, Bakıda harada yaşayırdı? Ne bu şey Sovetskaya? Keçmiş Sovet küçəsində. Ay, ya na Zavakzalı. Mən isə Zavakzalıda. И что плохо тебе там? Heç keçirdi sənin üçün orada. Очень хорошо. Çok yaxşıydı. Rafiq Hüseynli kadr arxası mətnlər oxuyurdu. Özə son zamanlar deyirdi ki, mən kadr arxası mətnlər oxumağa daha çox xoş deyirəm. Belə izah edirdi hər halda. Təsəvvürün səsi gəlir vəfirdən və tanıyır adamlar. Və nəinki tanıyırlar, yenə də rəğbətlə qarşılayırlar. Dünyaya yeni bir insan gələndə adətən ata-anasına gözün aydın deyirlər. Elə insanlar da var ki, onların gəlişi münasibəti ilə bütöv bir xalqa, bir məmləkətə göz aydınlığı vermiyorlar. Vaqif Mustafazadə vətəninin belə evladlarından idi.
Qarabağ Azərbaycanın unikal mədəniyyət ocağıdır. Burada çox məşhur muğam ustaları yetişiblər. 20-ci əsrin əvvəllərində Azərbaycan mədəniyyətinin məhəng daşlarından birini təşkil edən muğam əsasında Müsəlman Şərqində ilk opera yazılıb. Rəfiq müəllim, bütün layihələrimdə çəkmişəm. Çox şükür, çünki onunla ümumiyyətlə söhbət eləmək həm efirdə, həm efirdən kənarda çox maraqlı idi, həmişə. Çox maraqlı idi. Və bir də mənim üçün çox vacib idi bu. O efirdə görsənsin. Onun ümumiyyətlə efirdə görsənmək mənim özüm üçün də. Onun bir həmkarı və onun dostu kimi çox vacib idi. Rəfiq Hüseynli mənim kumirim idi. 2002-2003-cü illəridir. Mən tələbələrin tədris təcrübə qəzeti vardı. Orada tələbə təcrübəsini keçirdim. Və mən bir gün redaktora dedim ki, mən Rəfiq Hüseynli ilə müsahibə eləmək istəyirəm. Əlaqə nömrəsini tapdım, zəng elədim və gəldim tanış olmağa. Mən ona istəyimi ifadə elədim ki, mən də aparıcı olmaq istəyirəm, bu fəaliyyətlə məşğul olmaq istəyirəm. Onda diktor sözü daha məşhur idi. Alınarmı mənə dedi? Əlbəttə alınar, sadəcə çox çalışmalısınız üzərində. Bax, beləcə bizim ünsiyyətimiz başladı. Popülyarlıq dediniz. Sizcə bu məsuliyyətdir, yoxsa sadəcə tanınmaq? Kim necə anlayır, Ceyhun bəy? Mən hesab edirəm ki, ikisi də olmalıdır. Yəni, sən popülyarlaşdıqca məsuliyyət hissini də artmalıdır. Rafiqla 1998-ci ildə tanış olduq. Tələbəsi idim. Bizə mühazirə oxuyurduq. Bakı Sosial Dərbinin Politologiya İnstitutunda. İlk tanışdığımız orada baş tutdu. Sonradan elə oldu ki, mən televiziyada müsabiqədən keçdim, kanalların birində. Və yönəltdilər mənə Rafiq müəllimin yanına məşğul olmağa. Və bir müddət məşğul olduq. Sonra da belə bir fikir söylədi ki, sanki bir Pigmalion kimi öz Qalatayamı yaratdım. Və vuruldum. Və belə mənə hisslərini açıqladı. Kiminsə talə ilə gətirir ki, ilk görüşdən, ilk tanışdıqdan, ilk evlilikdən ömrü boyu o xoşbəxt həyatı sürür. Neləsi də olur ki, üçüncü dəfədən olur, ikinci dəfədən olur. Mən hesab edirəm ki, indi mən rahatım. Rahatım ona görə ki, səmimi ailəm var, gözəl qızım var. Və həyatımı da onlara həsr eləyirəm. İkinci ildə ailə həyatı qurduq. Sonra dünyaya Leyli gəldi. Leyli anadan olanda Rafiqin ən xoşbaxt günüydü. Və Leyli ilə bağlı hissləri aşıb daşırdı. Allah Taala 55 yaşımda mənə belə bir hədiyə ilə deyə demək mümkün. Bəlkə də həyatım 180 dərəcə dəyişdi. Müəyyən dərəcədə süskünlük yaranmışdısa, müəyyən dərəcədə qapanmışdımsa, müəyyən dərəcədə hiss eləyirdim ki, yaş ötür. İndi əksinə istəyirəm daha çox yaşayım qızıma görə. Leylinin 5 yaş olanda Leyli filmə çəkilmişdi, Hükmdarın Taliyyə filmində. O filmdə Leylini görəndə hətta bir qədər kövrəlmişdi. Leyli orada Gövhər ağa obrazını oynuyordu, Gövhər ağanın uşaqlığını. Thank you.
Rafiqin bir istedadı da onun yaxşı belə mahnıları var, o mahnıları mənə, kaseti mənə də bağışlamışdı. İçəri şəhər haqqında, gənclik haqqında çox gözəl təsirli mahnıları var. Mən hərdən bir o mahnıları dinləyirəm və Rafiqi ən xoş xatirələrini yada salıram. Nə yaxşı ki, Rafiqdən mənim də yazıb pozumun içində, yaradıcılığının içində Rafiqdən də bir xatirə var. Rafiq ki, söz ustası idi. Rafiq mahnını oxuyanda düpbədüz oxuyurdu sözləri. Rafiq mahnıları bu günə qədər qulağa sığır. Dünya çox qəribədir, vay o gündən qəlb sınır. Bir mahnı okudum, dostlarıma esir olmuş mahnını. Mən 50'liyime yazılmıştı. Eldar Mansurov dostum, xayiş elədim o mahnını. Dostlar haqda okudum. Bütün dostlarım, bütün etrafta olanlar beğendiler. Sən oxumalısın, oxum. Beləliyinə gəldi çıxdı 13 mahnıya və disk bıraxdım. İndi demirəm mən peşəkar müğənniyəm. Amma hər halda müəyyən dairədə bəyənilir mənim ifam. Gel, haradasın, sen gedenden yaz ömrümü qar alıp. 2006-cı ildə 60-ın yubileyini qərara gəldik keçirək. Adətən Rafiq ad günlərini ayrıca dostlar məclisində keçirirdi. Amma bir dəfə belə qərara gəldik ki, ailəvi keçirək, yəni dostları xanımlarla birlikdə. Və çox gözəl yubiley gecəsi keçdi. 2006-cı il mənim ilk dəfə efirə çıxdığım gündən 40 il keçirdi. O da 2006-cı illə bağlıdır. 2006-cı il mənim xanımımın yubileyiydi. Düzdür, kiçik yubileyiydi. 7 gündən olacaq, 7 gündən sonra olacaq. O da bir yubileyiydi. Və ən əsasında mənim kızım Leylinin 5 yaşında ilk yubiley günüdür, bugün onu da qeyd edirəm. Amma söhbət yubileylərdən gedir. Söhbət ondan gedir ki, mən hər birinizlə ayrı-ayrılıqda, kiçik məclisdə, yaxud da bir balaca böyük məclislərdə görüşmüşəm, yemişəm, içmişəm. Amma elə bir imkan olmuyor ki, hamınızı bir yerə yox. Bak, bugün elə bir fürsət var, elə bir imkan var. Mən çox şadım ki, biz hamımız bir yerdəyik. Mən çox şadım ki, bu günləri bir yerdə əylənəcəyik. Mən çox şadım ki, bu günləri bir-birimizi tərifləyəcəyik, bir-birimizin haqqında sözlər deyəcəyik. Və yubileyinə çox fikirləşdim ki, nə hədiyə eləyim, bəlli bir şey istəyirdim. Və Faiq Sücəddinovla bir də Baba Vəzirovla məsləhətləşdim. Onun üçün mahnı bəstələdilər. Bizim üçün deyərdim, mahnı bəstələdilər. Və o mahnı yubileydə onun üçün hədiyə olaraq ifa elədim. Çox bəyənmişdim. Mən deyərdim, yumuşaq yumuru var idi, yumuşaq. O həmişə hansısa bir cəhəti tapırdı və onun üstündə bir variasiyalar edirdi. Toxunmurdu heç kimə. Yəni, gövut formada yox, amma ironik, yumuşaq yumurla və
öz fikrini açıklayırdı hemşe. Ve ona göre Rafiq'in dostları hemşe biz gözleyirdik. Dostluk, dostluk etmek en ağır vazifedir. Ve onu her adam o vazifenin ötesinden gelebilir. Onu her adam öz şeyinlerinde taşıyabilir. Ona göre de her dostla temasta olanda düşünmelisin ki, ben özümü öyle aparmalıyım ki, küçücük bir söz de olabilir ki senin dostluğa hoş gelmesin. Hansı şerahatta olursa olsun. Hatta deyirler ki, içende kişi daha çok açılır, yüreğindeki boşaldır. O megamda da olmamalıdır. Çalışmayacağım ki hiçbir dostum benden incimesin. Kimin 13. ilde hastalandı, sade bir soyuq dəymədən sonra halı düzəlmirdi. Yani öskürəyə keçmirdi. Biz de həkimə müraciət elədi. Həkimlərin diagnozu ağciyər xərçəngi oldu. İlk növbədə ailəm gəlirdi göz qabağıma ki, mən getsəm onlar nə olacaq? Kızım demək olar ki, körpə dəlinə 12-13 yaşı var. Yoldaşım məndən bilirsiniz, qat-qat cavandır. Ona görə ilk növbədə onları düşünürdüm ki, aman Allah, mənə bir ömür ver, mən bu qızımı boya başa çatdırım, yer ver eləyim sonra. Amma sözsüz ki, bu dəhşətli bir şeydir sənə deyəndə ki, səndə xərçəng xəstəliyidir. İçəridə hər şey qaynayır artıq. Deyirsən, bu mənim başıma niyə gəldi? Ölürəm ya qalıram, neçə günüm qalıb. Çox minnətdarım Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevaya. Çox minnətdarım, çünki operativ halda hər şey həll olundu. Dedi ki, nə lazımdır bu insan üçün eləməlisiniz. Faktiki olaraq məni ölümdən qutardı da onlar. İndi nə olacaq, sonrası nə olacaq bilmirəm. O nə vaxt özünü yenidən bir üzə verəcək. Amma oradakı cərrahlar dedilər ki, azı 5 ilələ var. В 17 году я приехал на гастроли, и мне позвонил главный режиссер русского театра Шаровский, который мы до этого снимались. И у меня в этот день был спектакль. Он мне позвонил с утра и сказал: «Привет, привет. Вот Рафик, он болен. Если мы увиделись, был и я, значит, конечно, тут же поехал». Конечно, он изменился. Но меня поразило какое-то удивительное в нем чувство, знаете, как вот собственного достоинства. Вот он понимал, что с ним происходит, и я это понимал. И, конечно, было достаточно больно, но он не давал повода себя жалеть. И он мне сказал, я продолжаю жить, как я жил, что меня вызвало тоже огромное уважение. И он так говорил о своей Сабине, о своей Леле, дочке. И я понял, что это для него, и о друзьях, что это для него самое главное в его жизни. Это самое главное, это то, что его держит, то, что его греет. И мы много смеялись, вспоминали. И только иногда он смеялся, вдруг он как-то уходил в себя. И я, глядя на него, понимал, что он знает что-то про жизнь такое, чего мы не знаем. Mən Rafiqlə axırıncı günlər, axırıncı aylar görüşəndə mənə zəng elədi ki, mən gəlirəm akademiyaya, dedim gəl. Mənə dedi ki, bilirsən, mən çox narahatam, ona görə gəlmişəm. Bir neçə dəfə görüşmüşdü onunla qabaq, dedi, bilirsiniz, mənim qızım elli bəs akademiyaya imtihan verəcək. Dedim, bilirəm, sənin qızın uzun müddətdir hazırlaşır, neçə illərdir bununla məşğuldur, sən niyə narahat olursan? Dedi, yox, bilirsən, mənim ürəyimdə belə hissiyyat var ki, bəlkə mən bunu görmədim. ...2017-yə kimi müalicələr, müayənələr davam elədi. Hər üç aydan bir, 2017-də bir daha əməliyyat olunmalı idi. Əməliyyat aldılar, amma əməliyyat sonrası vəziyyət pisləşdi. Bir ay İstanbul klinikasında qaldıq, sonra Bakıya döndük.
Ve Bakı'da ile havalimanına bir başa hastanaya yerleştirdiler Rafiq'i. Vəziyyəti düzelmedi heç cür. Ama biz ümid edirdik ki, yani yaxşılaşar belki de. Ve çok sağ olsun, yani Mehriban Hanım o dönemde təşkil oldu. Almanya'dan həkim getirdiler, muayene olundu. Muayeneden sonra böyle karar geldiler ki, Almanya götürsünler. Ve Düsseldorf şehrine yola düştü. Düsseldorf'da da həkimlerin səylərinə baxmayaraq, Rafiq getdi. Ve ne diyeyim, o müddette iki gün ben Düsseldorf'da Düsseldorf'da qalası oldum. Çünkü bilet meselesi həll olunurdu. Həm oteldə qalırdım. Yani bir taraftan Rafiq'in gitmeyi belə artık hayatta olmamağı onu dərin çəkirdim. O bir tərəfdən də Leyli gündə bir neçə dəfə zəng vururdu. Və hər dəfə də mənə deyirdi ki, görüntü olaraq atamdan danışma. Atamı görmək istəyirəm heç olmasa, görüntü olaraq göstər. Mən də onu məcbur edim yalan danışım ona ki, bəs həkimlər buraxmır filan. O dönəmdə xahiş elədim ki, açıqlama verməsinlər. Çünki jurnalistlər Rafiqin səhhətini həmişə nəzarətdə saxlayırdılar. Səhhəti ilə bağlı hər bir yeniliklər olanda maraqlanırdılar. Mən xahiş elədim ki, xəbəri yaymasınlar ki, qızımın yanında olum, üzüm qızımı açıqlayım. Bakıya gəldim, qızıma söylədim ki, qızım belə papa getdi. Ölümdən qorxmuram yani. Bu yaşda artıq mənə gəlir, hər bir insan ölümə hazır olmalıdır. Ölümə yox, dünyasını dəyişməyə hazır olmalıdır. Ölüm sözü biraz... Bilirsiniz, pis təsir edir adamı. Yaxşı sözü də dünyasını dəyişdi. Bu dünyanı dəyişmək üçün hazır olmaq lazımdır bu yaşda. Amma istər istəməz bir qədər də yaşamaq istərdim də. Yani, heç olmasa o qızıma görə mənə biraz ömür versin. Mənim onunla ayrıldığım gün həyatımın ən kədərli günlərindən biridir. Və o gün mən heç unutmayacağım. Həmişə gözümün qabağındadır belə. Amma mən vida mərasimində dedim sözümü. Dedim ki, Rafiq müəllim, mən sizinlə vidalaşmıram. Çünki mən bilirəm ki, biz sizinlə bir gün görüşəcəyik. Mütləq bu görüşümüz olacaq. Я улетал, я снял трубку, позвонил ему, пожелал ему здоровья, естественно, ну, что в таких случаях говорят. Он был бодр, он очень обрадовался звонку. И вот это была наша последняя встреча, я так понял, что через какое-то время его не стало. Но то мужество, то достоинство, с которым он это все принимал, несмотря ни на что, это, конечно, потрясающе. Рафиг мәлим, танымыш сима, нече-нече тамашачы нәсилләрнең yetiştiği дөвірләрі әхате едән бір апарычы, диктор, республиканың халқы артисты, дост Рафиг мәлим, həyatında davamlı uğurlar qazanan, kədər yaşayan, hətta faciə yaşayan insan. Bir də var onun özü. Bax, mən Rafiq müəllimin özü üçün darıxıram. Popülarlıq qazanmaq o qədər də çətin deyil bugün. Amma sevilmək, popülar olub da sevilmək Rafiq müəllim kimi. O həm o dövrdə də çətin idi. İndiki dövrdə də çox çətindir. Məncə o nadir insanlara qismət olur. Rafiqi hamı çox istəyirdi. Şəxsən mən dostumu yox, mən qardaşımı itirmişəm. Его уход для меня страшная потеря. И как бы нет дня, чтобы я о нем не вспоминал. И
где бы ни собирались те осколки того, той компании, в которой мы тогда жили, которые сохранились, извиняюсь за тавтологию, не бывает случая, чтобы мы, встретившись, не вспоминали о Рафике. Rafiqin ikisi ilə hamımızın həyalının, dostlarının, o dost məclislərinin yaraşığı idi və onun ikisi ilə biz hamımız həyatımızda müəyyən bir boşluq hiss elədik və o boşluğu mən bugün də hiss eləyirəm və Rafiqə qəni-qəni Allah rəhmət eləsin deyirəm, yaxşı ki o vardı, yaxşı ki o bizim hamımızın həyatında öz yeri olan bir insan. Jurnalistler müraciət edirlər, istəyirlər müsahibə alsınlar, Leyl'dən atası ilə bağlı xatirələrlə bölüşsün. Amma Leyli imtina eləyir. Mənə söylüyor ki, atamla bağlı xatirələr heç kəslə bölüşmək istəmirəm. Yalnız mənə və atama aid. Hazıram, bəli. Sağ tərəfdən biraz kəs, sol tərəfdən bozduq artışdır. Aç biraz. Hə, indi yuxarıda, yuxarıda. Nayiz elə biraz. Leylə hazır ol. Hello and welcome to the daily English news program on Azerbaijan television. I'm your host, Elif Sendi, with the most important events of the day. Elə bir məqam idi, həssas bir məqam idi bizim üçün, Leyli üçün də, mənim üçün də, ailəmiz üçün çox həssas məqam idi. Rafiqin getməyinə heç cür barışa bilmirdik və istəyirdik onun üçün nələrsə eləyək və məzar daşını fikirləşdik ki, fərqli olsun, televiziya gülləsi fonunda görüntülənsin. Yəni, belə bir fikirlər var idi. Çox sağ olsun Hüseyin Akverciyev heykəltaraş həyətə keçirdi bizim ideyalarımızı. Yaşadığı binanın üzərində xatirə lövhəsi quraşdırıldı. Məzərdaşının eyni forması. Dəstəkçimiz Heydər Əliyev fondu oldu. Yəni o məqamda, o həssas məqamda bizə diqqətini əsirgəmədi Heydər Əliyev fondu. O dönəmdə həm Rafiqin xatirəsinə hörmətlə yanaşıldı. Sevgi ilə yanaşıldı, həm bizə qarşı çox böyük istilik gördük Mehriban xanımdan, qızıma qarşı, ailəmizə qarşı. Mən çox minnətdarım, sonsuz minnətdarım Mehriban xanıma, o diqqətə görə, o münasibətə görə. Gələn insan o dəqiqə bilir ki, Rafiq Hüseynli mənzilidir bura. Çünki Rafiqə aid çoxlu xatirə qalan əşyalar var. Məsələn, bu albomlardır. Bu albom 60-cı ilin albomudur. Biz bunu heç yeniləmirik də. Burada festival baş gəlir, şəkillərdir. Burada Rafiq orada iştirak edib. O devrin maraqlı şəkilləridir. Televiziyada çalışan insanların. Hamısını qoruyub, saxlayıb Rafiq. Bu albomda da gözəl şəkillər var. Televiziyada çalışan
tanınmış simalardı. Güzel rariçetlerden de biri hemen bu servizdi, çay servizi. Tofiq Quliyev hakkında veriliş hazırlayan da Rafiq Xüsusi sipariş eləmişdi bunu. Ve o zaman belə servizler yok idi. Yani Rafiq'in siparişiyle hazırlanmışdı. Rafiq ailesi için əvəz olunmaz idi. Rafiq kızı için əvəz olunmaz idi. Dostları için əvəz olunmaz idi. Zaman göstərdi ki, televiziya için de əvəz olunmaz insandı. Televiziya için hətta mən deyərdim ki, həm əvəz olunmaz insandı, həm təkrar olunmaz insandı. Hörmətli tamaşaçılar, çok şad idim sizinle görüşümə. Sizi de ümidden yaşamaya çağırıram, özümü de ümidle yaşamaya çağırıram ve o ümidlerle de yaşayalım. Sağ olun, gelen görüşlere de.